Yanvarın 24-də Belqrad vilayətində qəzaya uğrayan İl-76 təyyarəsi Patriot Zenit raket kompleksi ilə vurulub. Bu barədə New York Times adı açıqlamayan Amerika rəsmlərinə istinadən məlumat yayıb. Dərc olunan materiala əsasən raket Avropalı müttəfiqlər tərəfindən Ukraynaya ötürülüb. Yeri gəlmişkən Ukrayna Milli Təhlükəsizlik və Müdafiə Şurasının katibi Aleksey Danilov qəzaya uğrayan İl-76 təyyarəsində Ukraynalı hərbi əsirlərin olmadığını bildirib. Onun sözlərinə görə İl-76-nın göyərtəsində hərbi əsirlər olsaydı, qəza yerində daha çox bioloji material olardı. Xatırladaq ki, Rusiya Müdafiə Nazirliyinin məlumatına görə Belqrad vilayətində qəzaya uğrayan təyyarənin göyərtəsində 65 Ukraynalı hərbi əsir olub və onlar dəyişdirilmək üçün daşınırmış. Rusiya tərəfi İl-76-nın Ukrayna qüvvələri tərəfindən vurulduğunu iddia edir.